ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين. بسم الله الرحمن الرحيم. Möhtərəm izləyici, haqqında danışacağımız mövzu ateistlərin bir şübhəsi ilə əlaqədardır. Onlar belə deyirlər: Allah niyə qüsurlu və şikəst insanları yaradıb? Bilmək lazımdır ki, bu mövzu çox həssas mövzulardandır. Cavabımız əsasən iki hissədən ibarət olacaqdır. Birincisi, bu fiziki qüsurları, şikəstlikləri Allahı inkar etməyə dəlil kimi təqdim etmək doğrudurmu? İkincisi, bu qüsurlar məxluqlarda niyə mövcuddur və bunun hikmətləri nələrdir? Cavabımızın ikinci hissəsində bu mövzulardan bəhs ediləcəkdir. Birincisi, kamillik, tamlıq və qüsur anlayışı barədə. İkincisi, fiziki qüsurlu insana dünyada və axirətdə əvəz verilmə məsələsi. Üçüncüsü, mülk Allaha məxsusdur və onun istədiyi bir hikmətlə yaratması barədə. Dördüncüsü, bütün insanlara fikir versək, qüsurlu insanlara olduqca az, nadir hallarda rast gələrik. Beşincisi, dünyada hər şeyin əksi olduğu kimi, xeyirlə şər, acı və şirin, gözəl və çirkin, sağlam və xəstə və s. əks məfhumların daim bir-birini tamamlaması barədə danışılacaq. Altıncısı, şikəst və fiziki qüsurlu insanlar üçün dünya imtahanının asanlaşdırılması. Yeddincisi, başqa dinlərin və İslam dininin bu məsələyə münasibəti barəsində danışılacaqdır. Möhtərəm izləyicilər, həmçinin bu mövzu əsnasında bəzi suallara da cavab veriləcəkdir. Birincisi, bu fiziki qüsurların bir faydası varmı? İkincisi, əqli cəhətdən qüsurlu şəxslərin aqibəti nə olacaq? Üçüncüsü, fiziki qüsurlar biz insanı ən gözəl biçimdə yaratdıq ayəsi ilə ziddiyyət təşkil edirmi? Həmin ayənin mənası nədir görəsən? Dördüncüsü, insan zəkası, elm və texnologiya inkişaf etdikcə qüsurlar və şərlər aradan qalxa bilərmi? İndi isə, möhtərəm izləyicilər, keçək əsas mövzuya və girişdə deyirik: Bismillah, əlhamdülillah, və salatu və səlamu alə mən lə nəbiyyə ba'dah. Suala və şübhəyə cavabımız iki hissədən ibarət olduğu üçün birinci hissədə sual veririk. Bu fiziki qüsurları, şikəstlikləri Allahı inkar etməyə dəlil kimi təqdim etmək doğrudurmu? Nadir hallarda baş verən bəzi qüsurlara əsaslanaraq, bu böyüklükdə, bu əzəmət və ehtişamda olan aləmin, milyonlarla ulduzların, qalaktikaların və s. yaradıcısını inkar etmək doğrudurmu? Özü də bu böyüklükdə aləmdə bir zərrə olan insanların çoxluğu içərisində nadir hallarda rast gəlinən qüsurların mövcudluğunu əsas gətirərək bu böyük nizamlı aləmin yaradıcısını inkar etmək həm ağla, həm də hikmətə ziddir. Allah Taala Quran-ı Kərimdə buyurur: Əm xuliqu min qayri şeyin, əm humul xaliqun. Əm xalaqus səməvəti vəl ərdə bəllə yuqinun. Bəlkə onlar öz-özünə yaranıblar, yoxsa onlar yaradanlardır, yoxsa onlar göyləri və yeri yaradıblar. Xeyr, onlar qətiyyən inanmırlar. Tur surəsi 35-36-cı ayələr. Möhtərəm izləyici, bir misal verək.
hansısa bir şirkət avtomobil istehsalı ilə məşğul olur. Şirkət rəsmiləri avtomobillərdən bəzilərini bilərəkdən qəza halına salır. Bununla istehsalı və avtomobilin dözümlülüyünü yoxlayırlar. Şirkət rəsmilərinin bu addımı normal qarşılanır və deyilmir ki, niyə avtomobilləri zay edirsiniz və ya israf edirsiniz? Həmçinin, eyni şirkətin istehsal etdiyi əzik, dağılmış avtomobillə yeni avtomobil yan-bayan qoyulduqda hər iki avtomobilin də eyni şirkət tərəfindən istehsal edildiyi inkar edilmir. Biz bir avtomobilin əzildiyini və ya dağıldığını misal çəkərək həmin avtomobilin hansı şirkət tərəfindən istehsal olunduğunu təsdiqləmək üçün mütləq avtomobilin salamat və tam olmasını şərt qoya bilmərik. Bu həqiqəti hər bir ağıl sahibi qəbul edir. Bəs onda necə olur ki, bəzi insanlar nadir hallarda rast gəlinən fiziki qüsurlu insanların mövcudluğunu Allahı inkar etməyə dəlil hesab edirlər? Bəs niyə məqsədli şəkildə əzilmiş bir avtomobili istehsal edən şirkətin olduğunu qəbul edirlər? Axı, şirkət qəsdli şəkildə o avtomobili əzməyibmi? Əgər şirkətin bir neçə avtomobili əzməkdə məsləhəti olduğunu qəbul ediriksə, niyə ki, qüsurlu insanların mövcudluğunda bir məsləhət və hikmət olduğunu qəbul etməyək? Üstəlik də necə olur ki, hər iki hal qüsur sayılsa da, qüsur törədən şirkətin mövcudluğu deyil, məhz Allahın mövcudluğu inkar edilir. Əslində, şikəst olan məxluqun özünə nəzər yetirsək, onda olan üzvləri, onun genlərini, sinir sistemini, sümüklərini, görmə qabiliyyətini, beynini, onurğa beynini, hüceyrələrini və s. yaradanın olmamasını demək ağla ziddir. Dəyərli izləyicilər, yuxarıdakı misala bənzər başqa bir misal verək. Məsələn, bir çox mürəkkəb quruluşlu bir avtomobili kamil şəkildə gördükdə deyirik ki, bu avtomobili düzəldən biri var. Lakin bir müddət sonra həmin markadan olan başqa bir avtomobili ya qəzaya uğramış, ya da fabrik xətası ilə ərsəyə gəlmiş halda gördükdə, biz birinci avtomobilin istehsalçısının olduğunu, ikinci avtomobilin isə istehsalçısının olmadığını demirik. Hər iki avtomobilin bu mürəkkəbliyinə və texnologiyasına baxıb deyirik ki, bəli, bunu düzəldən biri vardır. Bunları bildikdən sonra isə anlamış oluruq ki, qüsurlu saydığımız bir varlıq o demək deyil ki, yaradılmamışdır və ya yaradıla bilməz. O ki, qaldı bu yaradılışdakı hikmət və məqsədlərə, buna da ikinci hissədə cavab verəcəyik. Cavabımızın ikinci hissəsində isə bu qüsurlar məxluqlarda niyə mövcuddur və bunun hikmətləri nələrdir? Bu kimi suallara cavab verməyə çalışacaq. Birincisi, kamillik, tamlıq və qüsur anlayışına münasibət haqqında danışaq. Əvvəla, şək yoxdur ki, həyatda fiziki qüsurlu insanlar var. Bu cür fiziki qüsurlu insandan hansısa bədən üzvünün funksiyası götürülmüşdür. Lakin bu funksiya başqasında tam şəkildə mövcuddur. Buradan da tamlıq və kamillik anlayışı yaranır. O insan ki, əzaları normal, sağlam doğulur, ona deyirik ki, bu tam şəkildə doğulub, bu tamamlıqdır. Belə bir insanın bütün əzaları salamatdır. Lakin insan nə vaxt kamil olur? İnsan mənəvi tamlığı ilə kamilləşir. Adi cisimlə mənəviyyatsız kamil insan olmur. Məsələn, insan bir kitabı əzbərdən bilə bilər. Buna tam bilmək deyirik. Lakin o kitabı kamil bilmək üçün isə onun mənalarını və şərhini də bilməlidir. Deməli, tamlıq ayrıdır, kamillik ayrı. Bir uşaq
tam, yəni əzaları salamat şəkildə doğulur, digəri isə fiziki qüsurlu şəkildə dünyaya gəlir. Yəni, tam deyil. Bu, bir növ nemətdən alınma, götürülmədir. Yəni, başqasına verilən bir şey bir növ ondan alınmışdır. Bu cür şərlər cüzi şərlərə daxildir. Xalis şər deyildir və ya şər məqsədi ilə deyil, bir hikmətlə ortaya çıxmış cüzi şərlərdir. Hikmətlər isə bizə məlum olur, bəzən isə məlum olmur. Alınma şər dedik. Bir misalla bunu izah edək. Məsələn, sual versək ki, qaranlıq nədir? Cavab, zülmətdir. Bir yerdə qaranlıq ola bilər. Lakin, hər yeri zülmət qaplayanda deyirik ki, artıq gecə düşdü. Əlimizi digər əlimizin üstünə qoysaq, kölgəsi bir qaranlıq kimi düşəcək ki, bu bir növ cüzi qaranlıq sayılır. Bu, həqiqətdə olan vücudi, yəni var olan qaranlıq deyil. Bu, sadəcə işığın götürülməsi və qarşısının alınmasıdır. Lakin, biz buna qaranlıq yox, kölgə deyirik. Buna baxmayaraq ki, hər iki məfhumda işıqdan məhrum olma və ya işığın qarşısının alınması prosesi mövcuddur. Möhtərəm izləyici, bu misalları çəkməkdən məqsədimiz odur ki, alınma nemətlərin həyatın bir mərhələsində olmaması, başqa mərhələsində olmasının mümkünlüyünə işarə edək. Məsələn, ayağı şikəst bir insanın iman əhli olaraq öləcəyi təqdirdə, cənnətdə ayağının tam şəkildə bərpa olunacağını İslam dini bizlərə vəd edir. Bu dünyada kör olan insan da həmçinin əbədi aləmlə müqayisədə müvəqqəti bir aləmdə fiziki qüsurlu olur. Cənnətdə isə insanın bütün əzaları sağlam olacaq. İnsan həyatının 5 mərhələsi və yalnız bu mərhələdən bir ikisində fiziki qüsurluğun mövcudluğu barədə qarşıda danışacaq. İkinci məsələ, qüsurlu insanın bir əzasının fəaliyyətini itirdikdə, onun başqa əzalarında bəzi üstünlüklər yaranır. Həmçinin bu fərq yalnız dünyada zahirən elə görünür, yəni insanın qüsurlu olması. Həqiqətdə isə axirətdə bu fərq olmayacaq. Şikəst, qüsurlu və ya çirkin insanlar, qeyd etdiyimiz kimi, cənnətdə tam, qüsursuz əzaları ilə olacaq və gözəl olacaqlar. Allah onların bu dünyada itirdiklərinin əvəzini ən gözəl şəkildə verəcəkdir. Dünyaya gəldikdə isə bəzi qüsurların mövcudluğu insanın başqa hissiyatlarının inkişafına səbəb olur. Məsələn, kör insanların qüvvətli yaddaşının formalaşması həm elmi, həm də təcrübi yolla artıq ispatlanmışdır. Həmçinin kör insanların eşitməsinin və səslərə qarşı daha həssaslığı itirdiyi gözlərindən dolayı bədənindəki görməni əvəzləmək mexanizmi kimi səslərdən hadisələri çözmək məharətinin inkişaf etməsini alimlər vurğulayırlar. Kar insanlarda da hissiyatın güclənməsi, görmə qabiliyyətinin daha da qüvvətlənməsi və s. əvəzləyici proseslər baş verir. Başqa qüsurlu insanların da həyatdakı qəribə, qeyri-adi məharətləri, hətta bəzən onların sağlam insanların belə çox çətinliklə əldə etdiyi uğurları həyatda əldə etmələri bizə bəzi qüsurların insanı həyatda daha mübariz, faydalı, çalışqan etdiyinə bariz nümunədir. Qənaətimizcə, istər keçmişdə olan gözləri kör alimlərdən, istər də indiki gözləri kör alimlərdən onların heyrətamiz zəkasından bəhs etməyə ehtiyac yoxdur. Bu, çoxumuzun bildiyi məlum bir məsələdir. Deməli, Allah bir yandan bir neməti alanda, başqa bir yandan da neməti verir. Üçüncü məsələ, Allah öz mülkündən istədiyi kimi xərcləyir və istədiyini də bildiyi bir hikmətlə yaradır. Möhtərəm izləyici,
Heç bizdən biri öz mülkündən istədiyi kimi xərclədikdə, kimsə ona demir ki, sən niyə zülm etdin? Onda bütün mülk əlində olan kiməsə verir, kiməsə nəyisə vermirsə, niyə zülm etdi deyək. Bütün mülkün tam sahibi Allahdır. Hətta varlılar belə tam mülk sahibi deyillər. Bizim neymət və qüsur anlayışımız daha çox dar çərçivədədir. Yəni, bəzi insanlar var ki, mənəvi qüsurlara diqqət yetirmirlər. Halbuki, əsil, həqiqi qüsur mənəviyyatda olan qüsurdur. Bəziləri mənəviyyatsız, lakin imkanlı, varlı insanı neymət sahibi hesab edirlər. Əksinə, mənəviyyatlı və lakin imkanı olmayan kasıb insanı isə yazıq hesab edirlər. Halbuki, hər bir mənəviyyatlı insan mənəviyyatsız insandan üstündür. Əvəz yerə deyilməyib ki, əsl zənginlik qəlb zənginliyidir. Biz istər neymətlərə, istər də qüsurlara öz dar meyarlarımızla baxırıq. Bəzən bir neymətin sahibi özündəki neymətdən xəbərsiz olur. Başqa insanlar isə onda olan neyməti arzulayırlar. Eləcə də bəzən zahirdə qüsurlu gördüyümüz insanda elə bir xüsusiyyət ola bilir ki, digər insanlar həmin xüsusiyyəti əldə etmək üçün çox şey etməyə hazırdırlar. Məsələn, bir çox insanlar gözü görməyən insanların qüvvətli yaddaşına malik olmağı istəyərdilər. Neçə-neçə imkanlı şəxslər var ki, yaddaş zəifliyindən əziyyət çəkirlər. Halbuki, insanların çoxusu şiddətli unutqanlığı qüsur saymırlar. Halbuki, ömür boyu bu unutqanlıqdan əziyyət çəkirlər. Ona görə də bu qüsur anlayışına bir daha düzgün nəzər yetirmək lazımdır. Dördüncü məsələ, möhtərəm izləyici, bütün insanlara fikir versək, qüsurlu insanlara olduqca nadir halda rast gələrik. Allahın lütfi ilə əksər insanlar tam sağlam şəkildə doğulurlar. Qüsurlular isə müqayisə olunmayacaq dərəcədə azdırlar. Biz hələ ata və ya ananın səbəb olduğu zülmlə kimyəvi zərərli maddələrin təsirindən, məsələn, siqaret, içki, narkotik kimi vasitələrin təsirindən yaranan fiziki qüsurlardan və ya şikəstliklərdən və ya hansısa dərmanların təsirindən yaranan qüsurlardan istər bilərəkdən olsun, istər də bilməyərəkdən olsun, həmçinin embriyonun şiddətli istiyə və ya zərərli şualara məruz qalmasından dolayı yaranan fiziki qüsurlardan danışmırıq. Artıq elmdə sübut olunmuşdur ki, ata-ananın yanında uzun müddət siqaret çəkərsə, bu da müəyyən qüsurlara yol aça bilir. Biz həmçinin ananın hamiləlik əsnasında keçirdiyi xəstəliklərin embriyona etdiyi mənfi təsirlərdən danışmırıq. Lakin, möhtərəm izləyici, bilmək lazımdır ki, Allahın rəhmətindəndir ki, uşağın bu cür səbəblərlə qüsurlara yoluxması elə də asan deyildir. Əgər Allahın rəhməti olmasaydı, bu xromosomlara olan təsir daha asan olar və anadan gəlmə xəstə və qüsurlu körpələrin sayı daha çox olardı. Bu məqamda Quranın bu ayəsini xatırlayırıq. İnnəl insənə li rabbihi ləkənud. Həqiqətən də insan öz Rəbbinə qarşı çox nankordur. Dəyərli izləyici, bu nankorluq bəzən insanların özlərinin bilərəkdən yol verdikləri səhvləri və zülümləri görməməzlikdən gəlib, bunları da Allaha nisbət eləmələrindən görünür. Halbuki, Allah insanların bu qədər səhlənkarlıqlarına baxmayaraq, ana bətnində olan embriyonun anadan gəlmə qüsurlara səbəb olan belə qüsurlara səbəb olan əməllər etmələrinə baxmayaraq, Allah yenə öz qullarına rəhm edir və bu qüsurlar yenə də nadir hallarda baş verir. Beşinci məsələ,
Dünyada hər şeyin əksi olduğu kimi, xeyirlə şər, acı və şirin, gözəl və çirkin, sağlam və xəstə və s. əks məfhumlar daim bir-birini tamamlayır. Əgər xəstə və qüsurlu insanlar olmasaydı, sağlam insanlar sağlamlıqlarının qiymətini dərk etməzdilər. 6-cı məsələ, şikəst və qüsurlu insanlar üçün dünya imtihanı asanlaşır. Çünki Allah hər kəsə öz daşıya biləcəyi qədər yükü verir. Uca Allah bu barədə buyurmuşdur. Allah hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər mükəlləf edər. Əl-Bəqərə surəsi 286-cı ayə. Fiziki qüsurlu insanların imtihanı görəsən necə asanlaşdırılacaqdır? Bu suala artıq Quran ayəsindən cavabı bildik. Bir misal da verək. Əvvəlcə bilməliyik ki, Allah müxtəlif insanları müxtəlif cür imtihan edir. Məsələn, fərz et ki, bir dünyavi imtihanda əgər suallar asan gələrsə, cavabları yoxlanıldıqda bir az daha ciddi yanaşılacaqdır. Amma imtihanda suallar çətin gələrsə, cavablar yoxlanıldıqda ədalət naminə cavablara daha yumşaq yanaşılacaqdır. Artıq imtihan çətin olduğu üçün tələbənin suala ümumən düz cavab yazmağına fikir veriləcəkdir. Amma asan imtihanda daha çox xırdaçılığa gediləcəkdir. Bu, bildiyimiz bir məsələdir. Eləcə də Allah fiziki qüsurlu şəxslərlə sağlam insanların soru-sualını və məsuliyyətini eyni etməmişdir. Əksinə, qüsurlu insanlara ahirət imtihanını asanlaşdıracaqdır. Eləcə də hədislərə əsasən, varlılardan fərqli olaraq kasıbların cənnətə girməsi daha asan olacaqdır. Çünki insanın var dövləti çox olduqca onun sorğu-sualı da çətin olacaqdır. Çünki İslamda maldan kasıblara zəkat vermək yalnız varlılara aiddir. Bu da bir imtahandır. Kasıb imkansız insanlar isə bu imtahana tabi tutulmurlar. Yəni, belə bir öhdəlikləri olmur. Deməli, insanın məsuliyyəti, gücü, qüvvəsi artdıqca onun imtahanı da çətinləşir. Zəif, qüsurlu insanların imtahanı isə gücləri nisbətində olacaqdır. Bu da Allahın ədalətindəndir. Uca Allah Quran-ı Kərimdə buyurur, həqiqətən Allah zərrə qədər də olsa zülm etməz. Ən-Nisa surəsi 40-cı ayə. İndi isə gəlin başqa bir misal çəkək. Əgər biz sağlam və əlil insanlar üçün qaçış yarışı təşkil etmək istəsək, sağlam insanlara 100 metr, əlil şikəst insanlara isə 50 metr məsafədən bu yarışı təşkil etmək daha ədalətli olardı. Dünyəvi sınaq yarışlarında əgər bu nüans nəzərə alınırsa, ahirət sınağında daha çox nəzərə alınır. Dünyada fiziki qüsurlu insanların imtihanının asanlaşdırılması olduğu kimi, ahirət sınağında da bu asanlaşdırma mövcuddur. Möhtərəm izləyici, indi isə gəlin baxaq görək, başqa dinlərin bir insanın fiziki qüsurlu və ya şikəst dünyaya gəlməsinə münasibəti necədir? Sonra isə İslam dininin ədalətli mövqeyi ilə tanış olaq. Başqa dinlərə gəldikdə, hinduslar və hinduizmdən təsirlənən bir çox dinlər hinduizmdəki samkara etiqadına əsasən inanırlar ki, bir insanın ruhu bir neçə həyat yaşayır. Əgər əvvəlki həyatında bəzi çirkin əməlləri olubsa, növbətli həyatında onun ruhu müxtəlif heyvanların, hətta həşəratların bədənində ola bilər və o insan fiziki qüsurlu və ya şikəst biri kimi dünyaya gələ bilər. Yahudilikdə də ümumən ruhların ölmədiyi, bədəndən bədənə keçdiyi inancı mövcuddur. Bəzi batil firqələrdə də bu inanc mövcuddur. Xristianlıqda isə qüsurlu insanların niyə mövcud olması barədə bir dini cavabı tapa bilmədik. İndi də gəlin,
İslam dininin bu barədə izahını anlatmağa çalışaq. Digər dinlərdən fərqli olaraq, İslam dinində fiziki qüsur insanda davamlı olan bir hal deyil. Həyatın 5 mərhələsindən birində, ana bətnində və ya ikisində, yəni dünyada sonradan qazanılan, aşkar olan bir haldır. Bu 5 mərhələ barəsində isə bir az sonra danışacaq. Lakin bilmək lazımdır ki, bu dünya öhdəliklər və əməl etmək yeridir. Əbədi səadət və davamlı ləzzətlər yeri deyil. Allah Quran-ı Kərimdə buyurmuşdur. Əməl baxımından hansınızın daha yaxşı olduğunu sınamaq üçün ölümü və həyatı yaradan odur. O, qüdrətlidir, bağışlayandır. Əl-Mülk surəsi 2-ci ayə. Bu ayə isə əslində mövzu ilə əlaqəli verilmiş sualının cavabıdır. İnsanın yaşaması da, ölməsi də insanların hansının daha yaxşı əməl sahibi olduğunu ayırd etmək üçündür. Ata İbn Rabahdan rəvayət olunan hədisdə epilepsiya xəstəsi olan bir qadın Peyğəmbərin sallallahu aleyhi və səlləmin yanına gələrək xəstəliyindən əziyyət çəkdiyini, yerə yıxıldığını və bu zaman üstünün açıldığını xəbər verir. Peyğəmbər isə ona deyir, İstəsən səbr et, cənnəti qazan, istəsən dua edim, şəfa tapasan, deyir. Qadın deyir, səbr edərəm, sonra isə qadın xəstəliyindən dolayı huşunu itirdikdə, yerə yıxıldıqda üst başının açılmaması üçün dua etməsini istəyir və Peyğəmbər də onun üçün dua edir. Deməli, bu cür qüsurlarla insanın özü, bəzən valideynləri və bəzən digər yaxınları imtihan edilir. İkincisi, yəni İslamın bu cür qüsurlara münasibətindən danışdıqda, ikinci məsələ, fiziki qüsurlu insan qədərə imanı, səbri və Allahın qəza və qədərinə razı olacağı təqdirdə başqa insanların sağlam olduqlarından dolayı mükəlləf olduqları dini mükəlləfiyyətlərin əksinə olaraq onların bəzi dini öhdəlikləri azalır. Bu fiziki qüsur səbəbi ilə dini öhdəliyin azalmasının nisbəti fiziki qüsurun növünə, yəni ağırlığı və yüngüllüyünə görə dəyişir. Üçüncü məsələ, fiziki qüsurlu insanlar bu imtihandan səbirlə Allahın qədərindən razı halda keçdikləri təqdirdə böyük savaba nail olaraq cənnəti qazana biləcəklər. İnsanın imtihanı, yəni bəlası şiddətləndikcə əcri və savabı artır. Bunun hikməti odur ki, insan bəzən öz əməli ilə çata bilməyəcəyi yüksək, uca məqamlara, bəlalara səbr etməklə çatır. Ona görə də Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, mükafatın böyüklüyü bəlanın böyüklüyü ilədir. Allah bir qövmü sevərsə, onları bəla ilə sınağa çəkər, hər kim razı qalarsa, o razılıq qazanar, hər kim də qəzəblənərsə, ona qəzəb olunar. Başqa bir hədisdə deyilir, bir insanın Allah qatında əməli ilə çata bilməyəcəyi yüksək məqama Allah onu sevmədiyi şeylərlə sınağa çəkməklə o yüksək məqama çatdırar. Qısa dünya həyatı isə əbədi həyatla müqayisə oluna bilməz. Uca Allah Quranda buyurmuşdur. Yalnız səbr edənlərə mükafatları hesabsız veriləcəkdir. Gözlərin qüsuru insana ən çox əziyyət verən qüsurlardandır. Lakin kim Allahın qədərinə iman və razılıqla buna səbr edərsə, İslam dinində ona cənnət vəd edilir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur. Allah buyurdu ki, əgər bəndəmi iki gözü ilə sınağa çəkərəmsə, o da səbr edərsə, iki gözünün əvəzində ona cənnəti verərəm. Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisində buyurur ki, qiyamət günü sağlam kimsələr
dünyada bəla verilmiş insanlara böyük savab verildikdə təmənna edəcəklər ki, kaş ki, dünyada bədənləri mişarla doğranardı, onlar da belə bir böyük savaba nail olardılar. Dördüncü məsələ, əgər bu dünya həyatı hər şeyin sonu olsaydı, axirət həyatı olmasaydı, onda ateistin bu mövzuda sualının bir mənası bəlkə olardı. Lakin bu dünya həyatı insan övladının keçdiyi 5 mərhələdən yalnız biridir. İnsan bütün mərhələlərdə fiziki qüsurlu olmur. Bu dediyimiz 5 mərhələ isə, birincisi insan birinci ruh mərhələsində olur. Sonra ikinci mərhələdə ana bətnindəki mərhələyə keçir. Üçüncü mərhələdə isə insan doğulub dünyaya gəlir. Dördüncü mərhələdə isə insan bərzəx aləmində gözləmə mərhələsində olur. Beşinci isə sonda isə axirətdə dirilmə mərhələsini keçərək, əbədi son mənzilinə keçid edərək ya cənnətə, ya da cəhənnəmə gedəcəkdir. Deməli, insan bu mərhələlərin hamısında qüsurlu bədən sahibi olmur. Onun qüsuru dünya həyatında zahir olmaqla onun Allaha imanı, qədərə razılığı, səbri imtihan olunur. Fiziki qüsuru olan cənnət əhli cənnət mərhələsində gözəlləşəcək. Yəni, dünyada ikən fiziki qüsurlu olan bir kimsə cənnətə daxil olduqda, o insan, onlar gözəlləşəcəklər ümumiyyətlə və onların fiziki qüsurları tam şəkildə aradan qalxacaq və cənnət əhli cavanlığın ən yaxşı və ən kamil çağında olan yaşda, yəni 33 yaşda olacaqlar. Onlar orada qocalmayacaq, yəni cənnətdə qocalmayacaqlar, yorulmayacaq, xəstələnməyəcək, ağrı çəkməyəcəklər və yalnız və yalnız nemətlər içində olacaqlar. Beşincisi, Allah öz qullarına zülm etmir. Allah qullarına zülm etməkdən uzaqdır. Onun hər bir işində bir hikmət vardır. Bu hikmətlər isə bəzən bizə aydın olur, bəzən isə gizli qalır. İnsan anlaya bilmədiyi hikmətlər gördükdə bunu uca Allaha həvalə etməli, səbr edərək qədərə razı olmalıdır. Altıncı məsələ, fiziki qüsurlu olmaq hər cəhətdən qüsurlu olmaq deyildir. Əksinə, Allah bir neyməti alırsa, başqa neyməti verir. Həqiqi qüsur isə mənəvi qüsurdur, fiziki qüsur deyildir. İndi isə gəlin mövzu ilə əlaqədar bəzi sualların cavabını verək. Birinci sual, əgər soruşulsa ki, bu qüsurların bir faydası varmı? Cavab, bəli, iki mühüm faydanı qeyd edək. Birincisi, sağlam insanların bu nemətdən, yəni bəzi bədən üzvlərindən, sağlamlıqdan və s. məhrum olan insanları gördükdə, sağlamlıqlarının və ya bədən üzvlərinin sağlam olmasını dərk etmələri, bunu qiymətləndirmələri və öz hallarına şükür etmələri. İkinci fayda, bu qüsurların tibb elminin inkişafına töhvələri, hansı ki, bu həqiqəti yalnız bu sahədə olanlar daha yaxşı dərk edə bilərlər. İkinci sual, sual verilə bilər ki, bəs dəli və əqli qüsurlu insanların axırı necə olacaq? Cavab odur ki, İslama görə dəli insanlardan qələm qaldırılmışdır. Yəni, etdiklərini şüurlu şəkildə etmədikləri üçün əməllərinə görə cəza məsuliyyəti daşımırlar. Axirətdə isə Allah onlara ağıl verəcək və onları imtihana çəkdikdən sonra ya cənnətə, ya da cəhənnəmə salacaqdır. Ağıllı insanlara da dəlilərin varlığında bir ibrət vardır ki, onunla ağıl nemətinin qiymətini dərk edirlər. İnsan bəla sahiblərini gördükdə Allaha həmd etməli, yardıma ehtiyac olanlara da bacardığı yardımı etməlidir. Üçüncü sual, sual verilə bilər ki, Allah Quranda buyurur, biz insanı ən gözəl biçimdə yaratdıq. Tin surəsi 4-cü ayə. Bu ayə qüsurlu və şikəst insanların varlığı ilə bir ziddiyyət təşkil edirmi? Cavab, xeyr, ziddiyyət təşkil etmir. Çünki bu ayəyə əsasən, təkcə insanın zahiri görünüşü qəsd olunmur. İnsanın zahiri və batini cəhətdən mükəmməl yaradılışı, insanın bədən quruluşunun ən yaxşı şəkildə yaradılması nəzərdə tutulur. Lakin, bu ayənin zahirinə görə
çirkin və gözəl insanların mövcudluğunun qiyas olunması doğru deyil. Çünki buradan insan cinsinin ümumən başqa canlılarla müqayisədə ortaya çıxan üstünlüyündən söhbət gedir. İstisna hallar hər canlıda ola bilir. Lakin ümumi dəyərləndirmədə istisna hallar deyil, insanın ümumi fiziologiyası əsas götürülür. Bu fiziologiya isə insan deyilən varlığın mükəmməl yaradılaraq heyvanlardan ağıl, üstün idrak ilə seçilməsi və s. bir çox amilləri özündə ehtiva edir. Böyük təfsir alimi İbn Cərir Ət-Təbəri bu ayənin mənası barəsində demişdir. Ayədə and içilən də elə budur. Allah insanı ən yaxşı surətdə və ən yaxşı quruluşda yaratmışdır. Digər canlılarla müqayisədə insanın qaməti dikəldilmiş, əzaları isə mötədil və daha yaxşıdır. Alimlərin əksəriyyəti də İbn Cərrin dediyi bu mənanı təsdiqləmişdir. Odur ki, bu ayənin mənası ilə nadir hallarda rast gəlinən fiziki qüsurların mövcudluğu ziddiyyət kəsb etmir. Çünki bu ayədə normal, sağlam insanın necə olmasından bəhs edilir. İnsanın ümumi halı bu təməl üzərində olduğu üçün nadir istisna hallar bu təmələ zərər yetirmir. Elə bu şübhəni gətirənlərin özləri də qəbul edirlər ki, insan əsas etibarilə heyvanlardan yüksək səviyyədədir. İnsanın ən yaxşı halda yaradılmış olmasına bir misal da onun heyvanlardan fərqləndirən ağlıdır. Bu şübhəni gətirənlərin özlərindən də soruşsan ki, insan ağıllıdır, yoxsa heyvan heç düşünmədən insanın ağıllı olduğunu deyəcəklər. Bu cavab məqamında isə nadir hallarda rast gəlinən əqli qüsurlu insanları qeyd etmək heç yadlarına düşməyəcək. Ona görə də inanclı insanlara istisna halları misal çəkməklə dəlil gətirmələri heç də məntiqi görünmür. Dördüncü sual, daha bir şübhəyə cavab. Əgər bu söhbətdən sonra kimsə, hansısa ateist, iddia etsə ki, insan zəkası inkişaf etdikcə bu problemlər, müsibətlər, bəlalar və şərlər, anadan gəlmə qüsurlar və s. hətta zəlzələ və vulkanlar bir sözlə şər problemi aradan qalxacaq, nəticədə isə dinə ehtiyac olmayacaq, cavabında deyir ki, bu, insanın özünü aldatmasından başqa bir şey deyil. Bu, nisbi bir məsələdir. Lakin bunun tam gerçəkləşməsi və şərin tamamilə ortadan qalxması mümkün deyil. Çünki insan bu dünyada xeyir və şərlə imtihan olunur. Elə bu imtihan olunma Allahın yeryüzündəki bir qanunudur, sünnəsidir. Qurani Kərim də bu həqiqəti belə izah edir. Biz sizi sınamaq üçün şər və xeyirlə imtihana çəkirik. Siz ancaq bizə qaytarılacaqsınız. Əl-Ənbiyə surəsi 35-ci ayə. Ona görə də, möhtərəm izləyici, Allah Qurani Kərimdə buyurur ki, O bizi sınamaq üçün xeyir və şərlə imtihana çəkir. Sonda isə insanlar Allaha qaytarılacaqdır. Ona görə də bir insan bir çox şərləri yox etməyə çalışsa da, yenə yeni şərlər çıxacaq və çıxmağa davam edəcəkdir. Çünki ayədə Allah Taala vəd edir ki, xeyir və şər daim mövcud olacaqdır. Biz isə şərləri bir dəfəlik aradan qaldırmağı bacara bilmərik. Çünki bu Allahın vədidir ki, xeyir və şər olmalıdır ki, Allah Taala insanlara imtihana çəksin. Məntiq və gerçəklik də bunu sübut edir. Texnika və elm inkişaf etdikcə, yenə də dünyada problemlər, müsibətlər, xəstəliklər heç də azalmır, əksinə çoxalmaqda davam edir. İslam dini heç də müsibət zamanı dərdə səbr etməklə kifayətlənməyi əmr etmir. Əksinə, çıxış yollarını da axtarmağı əmr edir. Həmçinin məsələyə cavab verərkən, onu da qeyd edək ki, İslamdakı səbr anlayışını bəzi insanlar yüksək mübarizlik səviyyəsindən acizlik və ümitsizlik səviyyəsinə endirməklə dəyərləndirməyə çalışırlar. Belə insanlar isə Peyğəmbərin bu hədisindən xəbərsizdirlər. Peyğəmbər buyurur, sənə fayda verən şeyə yönəl, Allahdan yardım istə və aciz olma. Görün, nə əzəmətli sözlərdir və həmçinin belə insanlar
Allah Rəsulunun bu söz hədisindən xəbərsizdilər. Peyğəmbər buyurur, Allah elə bir xəstəlik endirməmişdir ki, onun dərmanını da endirmiş olmasın. Sadəcə bunu, yəni bu dərmanı bilən bilir, bilməyən isə bundan qafil qalır. Və deməli, İslam dinində xəstəliklərlə yüksək səviyyədə mübarizənin mümkünlüyü inkar olunmur. Həmçinin elmi yeniliklər və icadlarla bəzi şərlərin, müsibətlərin qarşısının alına biləcəyi mümkün hesab olunur. Lakin bütün şərlərin aradan qalxması mümkünsüzdür. Hətta bu, zən və xəyaldır, deyərdim. Möhtərəm izləyici, artıq qüsurlu və şikəst insanların yaranmasındakı hikmətlər barəsində söhbətimiz yekunlaşdı. Allahdan istəyirik ki, bu söhbəti hər birimiz üçün faydalı etsin və bu barədə sualları olan insanlara ümid edirik ki, ətraflı bir cavab oldu. Xülasa bilmək lazımdır ki, bütün bu xeyirlər və şərlər insanın bu dünya həyatında olan imtihanı üçündür və insan bu dünyada imtihana çəkilir. Ona görə də bu dünyanı heç bir problemi olmayan, müsibəti olmayan bir aləm kimi təsəvvür etmək mənasız və əsassızdır. Çünki bu dünyanın öz xüsusiyyətləri olduğu kimi, axirətin də öz xüsusiyyətləri var. Kamillik isə yalnız cənnətdə olacaqdır, nemətlər cənnətdə olacaqdır, insanın axtardığı problemsiz həyatda və bunların hamısı yalnız və yalnız axirətdə olacaqdır.